Salam hörmət və dəyərli kanalımızın izləyiciləri, bugün sizə təqdim edəcəyimiz bu gözəl həyət evi Xırdalanda icra hakimiyyətinin yaxınlığında yerləşir. Zəhmət olmasa videonun sonuna qədər izləyin ki, ev haqqında tam ətraflı məlumat ala biləsiniz. Baxın, hal-hazırda olduğum isə evin həyətidir. Az öncə gördüyünüz kimi darvazanın da tam qarşısına qədər asfalt yoldur. Ümumilikdə 5 otaqdan ibarət tam təmirli, yüksək keyfiyyətlə təmir olunmuş gözəl həyət evidir. Baxın, bura qarajdır. Qarajından da evin içərisinə keçməyə yeri var. Həyətinə rahatlıqla iki maşın, baxın, bu formada iki maşın yerləşə bilir. Əlavə də evin qarşısında həyəti qalır. Qarajdan evə keçmək üçün qapı buradandır. Evin çöldən görünüşü bu formadadır. Onu da nəzərinizə çatdırım ki, qaz su işıq daimidir, kombi xəttdə çəkilib, kombisi də var. Mətbəx mebeli, kombi, kondisioner, radiatorlar, santer qoşağı, avadanlıqları, bütün hamısı qiymətə daxildir. Baxın, bura dəhlizidir. Gördüyünüz bu isə santer qoşağı və mətbəx isti poldan ibarətdir. Dəhlizi belə gözəl, gizli işıqlarla bəzədilmişdir. Baxın, buradakı bu qapı isə az öncə qeyd etdiyim qarajdan evə keçmək üçün olan qapıdır. Evin girişi buradandır, əsas girişi. Deməli, birinci mərtəbədə yerləşir bir qonaq otağı, bir mətbəx, sanitar qovşağı, əlavə pləkənin altında kladovka və ikinci mərtəbəyə qalxmaq üçün olan belə gözəl pləkən. Qonaq otağından başlayaq, sizə təqdim edeyim. Baxın, bura bilə-bir geniş, gözəl qonaq otağıdır. Pəncərəsi də öz həyətinə baxır. Kondisioner də gördüyünüz kimi işləyir, vəziyyətdədir, işləyir. Bütün otaqlarına radiatorları quraşdırılıb. Dəhlizinə kimi hamısı hazır şəkildədir. Onu da nəzərinizə çatdırım ki, ev təmir zamanı bahalı materiallardan istifadə olunub. Burada isə yerləşir evin mətbəxi. Baxın, mətbəxi də isti poldan ibarətdir. Burada mətbəx mebeli quraşdırılıb. Mebeldən əlavə gördüyünüz kimi rahatlıqla stol yerləşə biləcək genişlikdədir. Hətta əlavə əşyalar da yerləşdirə bilərsiniz. Həm mətbəxində, həm də qonaq otağında da televizor xətti quraşdırılıb. Deməli, burada isə yerləşir birinci mərtəbədə olan sanitar qovşağı. Lazımı olan bütün avadanlıqları isə quraşdırılıb. Deməli, burada isə əlavə belə bir kladovkası var pləkənin altında. Yəni, artıq əşyalarınızı yerləşdirmək üçündür. Birinci mərtəbədən bu qədər, keçəyində ikinci mərtəbəyə. İkinci mərtəbəyə qalxılan pləkəni mərmərlə yığılıb. Çox gözəl, yüksək keyfiyyətə sahib, belə bir 5 otaqlı, tam təmirli, gözəl bir evdir. Baxın, bura ikinci mərtəbə dəhlizidir. Burada isə 4 yataq otağı, 1 sanitar qovşağı və 1 balkondan ibarətdir. Bura balkonudur. Balkonu isə öz həyətinə baxır. Keçəyində yataq otaqlarını sizə təqdim edeyim. Deməli, bura birinci yataq otağıdır. Bütün yataq otaqları da gizli işıqlarla bəzədilmişdir. Hər bir otağına radiatorlar quraşdırılmışdır. Bütün yataq otaqlarında da televizor xətti çəkilib. Bura ikinci yataq otağıdır. Baxın, burada iki yataq otağı, bu hissədə isə iki yataq otağıdır. Yataq otaqlarının tam ortasında sanitar qovşağı var.
Bu sanitar qovşağında lazımı olan bütün avadanlıqları quraşdırılıb, havalandırılması da işli vəziyyətdədir. Dəhlizinə kimi radiatorları quraşdırılıb. Sər burada uşaq üçün nəzərdə tutulmuş yataq otağı yerləşir. Burada isə dördüncü yataq otağı yerləşir. Dostlar, ərazisini bir daha təkrarlayım. Xırdalanda icra hakimiyyətinin yaxınlığında yerləşir. Prospekt yola yaxın bir ərazidədir. Qaz, su, işıq daimidir. Ən əsas məsələlərdən biri olan sənədi kupçadır. Qoşa daşla tikilib, mərtəbələr arası monolit betondur. 5 otaq plus qarajdır. Gözəl, tam təmirli, yüksək keyfiyyətə sahib olan belə bir həyət evimiz satışa çıxıb. Dostlar, evin qiyməti 115 min manatdır. Qiymətə daxil olan şeylərdən biri də mətbəx mebeldir, kombi, radiatorlar, kondisioner, sanitar qovşağının avadanlıqları və bütün otaqlardakı radiatorlar da qalacaq. Bir daha təkrarlayım, qiyməti 115 min manatdır. Real alıcıya cüzi indirim də olacaq. Belə dostlar, evimizdən bu qədər. Kanalımıza abunə olub, bildirişlər tonunu açıq saxlayıb, yeni mənzillərdən və evlərdən xəbərdar ola bilərsiniz. Videomuzu bəyənib, öz fikrinizi rəy bölməsində yazıb, bizi Instagram səhifəmizdən izləməyi unutmayın. Sağ olun, gələn görüşlərə dək.